regionun ən böyük şirkəti öz sahəsinə görə Sokar'da işləmək çox böyük bir fəxirdir. Heç açığını desək, ağlıma belə gəlməzdi ki, belə böyük bir layihədə, Qarabağ kimi layihədə bu vəzifədə işləmək mənə nəsib olacaq. Verilən bir tapşırığa tapşırıq olaraq deyil, gələcək addımlara da bu tapşırığın bir pillə olacağını nəzər alaraq üzərində işləmək, daha böyük layihələrdə işləmək həvəsi mənim şəxsi strategiyamdır. 20 yaşından işləyirəm neft sahəsində. Qarabağ layihəsinə gəldikdə mən bu şirkətdə bir il öncə işə başlamışam. Qiymətləndirmə üzrə mühəndis vəzifəsində rəhbərliyin verdiyi tapşırıqları düzgün zamanında can yandıraraq desək ki, yerinə yetirdiyimizə görə, rəhbərliyin etimadına doğulduğumuza görə bu vəzifəyə qədər gəlib çıxmışam. Gəldiyim gündən layihə ilə bağlı, layihənin irəliləməsi ilə bağlı əlimizdən gələn bütün köməklikləri komandamıza edirik. Blok özü Xəzər dənizinin ən böyük dayaq blokudur, həm həcminə görə, həm ölçülərinə görə. Qarabağ adı bizim yaralı yerimizdir. Ürəyimizin ən, belə deyək, döyünən bir hissəsidir. İnşallah bu adı, bu bayrağı Qarabağın özündə qaldırarıq. Uzun müddət xaricdə işləməyimə baxmayaraq, mən yenə də qayıtmışam Azərbaycana, Sokara və böyük bir fəxirlə onu qeyd edə bilərəm ki, Sokarda Qarabağ kimi bir layihədə, Qarabağ Əməliyyat Şirkətində işləyirəm. Gənclərimizi də, yəni öz bilik və istedadlarını Azərbaycan şirkətlərinə öz töhfələrini verməyə çağırıram.